Mövcud abonent kodunu adınıza keçirmək istəyirsiz? Bunun çox asan yolu var. ESSU mobil tətbiqi ilə. Tətbiqə daxil oluruq. Giriş üsullarından birini seçirik. Məlumatları qeyd edib e-xidmətlər bölməsinə keçirik. Açılan pəncərədən abonent məlumatlarının dəyişdirilməsi seçimini edirik. Abonent kodunu daxil edərək "Davam et" düyməsinə klikləyirik. Növbəti addımda çıxarışın reyestr və qeydiyyat nömrələrini xanalara doldururuq. Sonrakı mərhələdə əlaqə nömrəsi, elektron poçt ünvanını qeyd edib, tələb olunan sənədləri əlavə edərək "Göndər" düyməsinə klikləyirik. Müraciətiniz qeydə alınır və 3 iş günü ərzində icra olunur. Sadə, sürətli və rahat. ESSU mobil tətbiqi.